üstünde mübahisə də həmçinin. Yeni Suraxanıda qonşular bu səbəbdən üz-üzə gəlib, daha dəqiq onlardan birinin, digərinin mənzilindən özünə yol açmaq istəyi. Deyəcəksiniz ki, axı bu necə mümkündür? Bax, bunu artıq əməkdaşımız Nurlan Rafiqoğlu araşdırıb. Allahım, bu sənin xanımın əhkəsindən gəl Allahım. Ancaq sən gələ bilərsən Allahım. Ancaq sən gələ bilərsən. Ancaq sən gələ bilərsən Allahım. Ancaq sən. Bu bütün sənədir. 74 yaşlı Şövkət Hüseynovanın imdad etməsinə səbəb qonşuluqda yaşayan Səlmə xanım Eybalayevanın ona gün verib işıq verməməsidir. Deyir ki, 1999-cu ildə Yeni Suraxanı qəsəbəsi Zərdabi küçəsi ev 11 mənzil 7-ni Tatiana adlı xanımdan qanun qayda ilə satın alıb. Bunu təsdiqləyən dövlət reyestrindən çıxarışı da var. Onun sözlərinə görə bu ev əvvəldən mübahisəli olub. Yəni, əvvəlki mənzil sahibi Tatiana öcək atası İvanla yola getmirmiş. Məcbur olub Tatiana da binanın həyətyanı sahəsindəki iki otaqlı evi Şövkət xanıma satıb. Bina evində isə öcək ata yaşayırmış. Bundan sonra İvan da çıxıb gedib Rusiya Federasiyasına. Dərhal Səlmə xanım Eybalayeva İvana məxsus evi zəbt edib və evin yeni sahibi Şövkət xanımı bu evdən çıxmalısan, bura mənə məxsusdur deyib. Müsahibim razılaşmadıqda Səlmə xanım məhkəməyə müraciət edib. İstəyə isə o olub ki, müsahibimin yaşadığı mənzilin bir otağından özü üçün çölə çıxış qapısı açdırsın. Ancaq onun bu iddiası təmin edilməyib. Buna baxmayaraq, qonşu evdə heç kimin olmamasından istifadə edərək, otağın daş hasarını söktürüb. Pəncərə açılsın, o qapıdan gəlir, mən evin içində belə gedim hamama, hamamda paltarım, mənim zirəm olsun. Bundan sonra qonşular arasında mübahisə baş verib. İndi sübürcəsi kimi fəaliyyət göstərən Şövkət xanım çöllərdə gecələməli olur. Səbəb isə qonşunun onu hədələməsidir. Amma binanın yuxarı mərtəbəsində yaşayan Səlmə xanımın qardaşı Elman da bu işdə az rol oynamır. Bütün bunlar müsahibimin sözləridir. Orada yatırdıq da, orada 3-4-də kubik daşını buldular, tarab! Saat 4-də, 5-də yuxudan uyanırdıq, əsəsə 2 uşaq, bir də bacımla mən. Anlaşırdıq, qarşıdıq bir-birimizə bala başına dönüm. Ondan sonra da yaşamadıq, burada elə başlı başına qoymuşuq bir evi. Orada sürünürük, burada sürünürük. Müsahibimi dinlədikdən sonra üz tutduq bina evinə, yəni Şövkət xanımın təbirincə desək, Səlmə xanımın zəbt etdiyi mənzilə. Amma evdə heç kim olmadığından yuxarı mərtəbədəki mənzilə, yəni Səlmə xanımın qardaşının mənzilinə üz tutduq. Qapını döydükdə bizi kobud qarşıladılar. Hətta Elman bizə hədə qorxu gəlməkdən də əl çəkinmədi. Bir burada özüm gəldi, özüm gəldi, özüm gəldi, özüm gəldi, tam elindən gəldi. Yox, bana biraz siz gəldi. Yox, yox, gəlməcəm, Xanım, mənə baxın. Problemin həllinin hansı yolla mümkün olub-olmamasını hüquqşünas Tahir Əlirzayevdən öyrənməyə çalışdıq. Hüquq müdafiəçisi problemin ancaq məhkəmə qaydasında həll olunacağını bildirdi. Hal-hazır ki, onun mülkiyyətində olan əmlakın qarşısında olan digər şəxsin mülkiyyətində olan əmlakın mövcudluğu, onun mülkiyyətindən maniyyəsiz istifadəsində problem yaradırsa, sözsüz ki, həmin şəxsin hüququ var ki, məhkəməyə müraciət edib həmin maniyyənin aradan qaldırılması ilə bağlı iddia versin. İndi iş qalır Şövkət xanımın özünə. Ya illərlə qonşusu üzündən didərgin həyat yaşamalı, ya da məhkəməyə müraciət edib hüququnu bərpa etməlidir.